Şəhid hərbiçilər və mülki şəxslər barədə məlumatlar sistemləşdiriləcək. Azərbaycan prezidenti hər zaman çıxışlarında vurğulayır ki, biz qələbəni bayrağı sancan özünəsinə qabağa verən, ölümün gözünə dik baxan qəhrəman hərbiçilərimizə və şəhidlərimizə borcluyuq. Turaz.orgun xəbərinə görə, bunu prezident administrasiyasının qeyri-hökumət təşkilatlarla iş və kommunikasiya şöbəsinin müdirmuavini Səidət Yusifova yadaş kitabının və memorial.az saytının təqdimat mərasimində deyib. Azərbaycanla Türkiyə arasında hərbi texniki təminat məsələləri müzakirə edilib. Turaz.org xəbər verir ki, Azərbaycan Müdafiə Nazirinin müavini, Maddi-texniki təminat baş idarəsinin rəisi general leytinat Nizam Osmanov ölkəmizdə işgüzar səfərdə olan Türkiyə Milli Müdafiə Nazirinin müavini Muhsin Derenin rəhbərlik etdiyi nümayəndə heyəti ilə görüşüb. Traz.org xəbər verir ki, Qırğızstan iqtisadiyyat və maliyyə nazirinin müavini Ruslan Tatikov və Rusiya maliyyə nazirinin müavini Timur Maksymov Qırğızstanın büdcəsindən maliyyə yardımı və dəstək məsələlərini müzakirə ediblər. Qardaş ölkə Qırğızstanın prezidenti Sədir Cəfərov İnvestisiya naziri Almamet Şiqvamotovu qəbul edib. Traz.org xəbər verir ki, Prezident Top Mətbuat Xidmətindən verilən məlumata görə, Qırğızstan lideri Nazirliyin cari fəaliyyəti və investisiya cəlb ediciliyin yaxşılaşdırılması, Qırğızstan iqtisadiyyatına xarici investisiyaların daxil olmasını artırmaq üçün görülən tədbirlər haqqında məlumatı dinləyib. Bu gün Özbəkistan Səhiyyə Nazirliyi tərəfindən verilən COVID-19 peyvənd sertifikatı yalnız bir ölkədə, Macarstanda rəsmi olaraq tanınır. Truz.org xəbər verir ki, hazırda Qazaxstanla sertifikatların qarşılıqlı tanınması barədə razılığa gəlinir. Bundan əlavə Özbəkistan digər MDB ölkələrinə COVID-19 sertifikatlarının tanınması ilə bağlı danışıqlar aparır. Sentyabrın 26-sında Türkiyənin xarici işlər naziri Mövlüd Çavuşoğlu öz Twitter hesabında Özbəkistan və Türkiyənin tezliklə peyvənd sertifikatlarının qarşılıqlı tanınması mövzusunda razılığa gələcəyini bildirib. Aşqabadda Türkmenistanın müstəqilliyinin 30-cu ildönümü münasibəti ilə hərbi parad keçirilib. Turaz.org xəbər verir ki, bu gün səhər Kopetdağ dağlarının ətəyindəki Yerli Dövlət Tribunasında Türkmenistanın müstəqilliyinin 30-cu ildönümü şərəfinə təntənəli hərbi parad keçirilib.